Türkiyənin paytaxtı Ankara şəhərində Azərbaycan Xalq Cümhuriyyəti və Silahlı Qüvvələrimizin 100 illik yubileyi təmtəraqla qeyd edilib. Hər iki ölkənin dövlət və hökumət nümayəndələrinin iştirakı ilə baş tutan tədbir ümummilli lider Heydər Əliyevin adını daşıyan parkda keçirilib. Vətən uğrunda canlarından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildikdən sonra hər iki ölkənin dövlət himni səsləndirilib. Türkiyənin baş naziri Binəli Yıldırımın təbrik məktubu oxunub. Müstəqillik yolunda yanındayıq, səninləyik can Azərbaycan deyə başlayan müraciətdə Azərbaycan və Türkiyənin sarsılmaz dostluğu və qardaşlığından bəhs edilib. Tədbirdə Azərbaycan dövlətini təmsil edən Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov da çıxışında Azərbaycan-Türkiyə münasibətlərinə geniş yer verib. Və bu gün Azərbaycan dövləti sözün həqiqi mənasında Xalq Cümhuriyyətinin ideyalarını yaşadır, onun missiyasını yaşadır, onun dövlət təsisatlarını yaşadır və bu gün nəinki özü bağımsızdır, böyük Türkiyənin, Türk xalqının gücünə dünyada güc qataraq haqq uğrunda, ədalət uğrunda, dünyada xalqlar, dövlətlər arasında sivil bircə yaşayış uğrunda mübarizə aparır. Tədbirdə iştirak edənlər bildirib ki, Azərbaycan və Türkiyənin günü gündən güclənməsi bütün sahələrdə olduğu kimi ordu quruculuğunda da özünü göstərir. Hər iki dövlətin hərbi qüdrətinin artması öz təhlükəsizliklərinin təmin olunmasına, regionda sabitliyin hökm sürməsinə və ədalətin bərqərar olmasına yönəlib. Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 100-cü il dönümünün Ankarada qeyd olunması qürur vericidir. Azərbaycan-Türkiyə qardaşlığı bugün də ən sıx dərəcədədir, amma o zamanlar da məhz Türkiyə tərəfi gəlib Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasına çox böyük rol oynayıb, Bakının işğaldan azad olunmasına çox böyük rol oynayıb. Eyni zamanda Azərbaycan-Türkiyəyə çox böyük dəstəklər göstərilib Cümhuriyyətin yaradılmasında. Ona görə də Ankarada bunun qeyd olunması xüsusilə önəmlidir. Azərbaycan tüm həm Türk dünyasına, həm Müslüman dünyasına örnək olmuşdur. Demokratik ilk cumhuriyettir Türk dünyasında ve Arap dünyasında, Müslüman dünyada. O bakımdan çok önemlidir. Önemli bir tarihtir. Bir tarihi biz Türkiye'nin de tarihi olarak kutluyoruz. Mərasim konsert programı ile devam ettirilir. Xalq artisti Alim Qasımov ve emektar artist Fergane Qasımovanın ifası ise büyük maraqla karşılanıb. İstanbulda isə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi adlı park açılıb. İstanbulun Maltepe rayonunda istifadəyə verilən parkın açılış mərasimində iştirak edənlər bunun iki qardaş ölkənin dostluğunun daha bir nümunəsi olduğunu bildiriblər. Olduqları uğurlar